edir. Bu saxta seçim köməkdir. Hamı öz yerinə qayıtsın. Xahiş edirik, hər şey öz yerinə qayıtsın. Heç bir problem yoxdur, hər öz yerinə qayıtsın. Yatadan kökləriz. Biz günəş övladıyıq, hət günəşi bəkləriz. Çiləmizdə alatatlıq, odun körükləriz. İçində yurt sevgisindən boyunları işləriz. Birindən qarşı məktəbin. Boy kimsə düşünməsin, hər ayağa tapmışıq. Sənin burdaşların qulağından tutma. Boy kimsə düşünməsin, hər ayağa tapmışıq. Biz yanlış darmasına çıxarmaya tapmışıq. Biz azadlıq olduğundan alıb-alıb qopmuşuq. Heçdən dövlət qurmuşuq, heçdən bayraq yapmışıq. Rədd olsun Zimistan'a qışıq məmləkətin. Yox, gələyilməsin başıq məmləkətin. Öl sizi qorxutmasın. Soyuq şimal yerləri. Mənəkçilik misiniz sizə yoruz yerləridir.